Həftənin əsas hadisəsi həm də benzinin bahalaşması oldu. Bu dəfə xaricdən idxal etdiyimiz AI-95 və AI-98 markalı benzinin qiyməti artdı. Hər ikisi də 15 qəpik. Qiymət artımı dünya bazarında neftin qiymətinin bahalaşması ilə əlaqələndirilir. Bu markalı benzinləri xaricdən aldığımız üçün onları istehsalçının təklif etdiyi qiymət almağa məcburuq. Amma yaranan suallardan biri həm də odur ki, bu benzinlərin ölkəmizdə istehsalı niyə hələ də mümkün olmayıb? AI-95 və AI-98-in bahalaşması əlavə təsirlərə səbəb olacaqmı? Detalları Xuraman Əzizov araşdırıb. Bu həftədən Azərbaycanda AI-95 Premium və AI-98 supermarkalı benzinin 1 litrinin qiyməti 15 qəpik artdı. Hazırda AI-95 benzininin yeni qiyməti 1 manat 40 qəpik, AI-98-in isə 1 manat 55 qəpik təşkil edir. Səbəb kimi həmin markalı benzinlərin idxalı və dünyada neft məhsullarının bahalaşması göstərilir. O da qeyd olunur ki, AI-95 və AI-98 markalı benzinin qiyməti dünya bazarında Premium markalı benzinin qiymət tendensiyasından asılıdır. Sürücülər isə bu xəbəri səhər tezdən müxtəlif sosial şəbəkələrdən, xəbər saytlarından və qohum-qonşudan öyrəndi. Məlumatı sosial şəbəkələrdən öyrənmişəm. Belə də münasibəti mənə təsir eləmir, 92-dən istifadə edirəm. Yəni, aşağı olsa yaxşı olar da, ümumiyyətcə. Təəccüblənirik ki, biz neft ölkəsiyik, amma bizdə benzin artır. Deyirlər, biz onu xaricdən alırıq, 95 markalı benzini. Valla, nə deyim? Belə bir fikir formalaşıb ki, AI-95 markalı benzindən yalnız bahalı avtomobillərin sürücüləri istifadə edir. Lakin hazırda dünyada avtomobil istehsalçıları 95 və daha yüksək oktanlı benzinlə işləyən nəqliyyat vasitələri istehsal edir. Sevindirici haldır ki, qiymət artımı ölkəmizdə istehsal edilən və sürücülərin böyük əksəriyyətinin istifadə etdiyi AI-92 markalı benzinə şamil olunmur. Yəni, AI-92 markalı benzinin, eləcə də dizel yanacağının qiymətində dəyişiklik gözlənilmir. Premium və supermarkalı benzinlərin qiyməti isə dövlət tərəfindən tənzimlənmir. Qiyməti bazar özü tənzimləyir. Ekspertlər bildirir ki, qiymətləri bazar tənzimləyəcəyi təqdirdə burada bazar oyuncularının sayının çoxluğu və sağlam rəqabətin olması vacibdir. Təəssüf ki, bu sahədə bizdə bir oyuncu var. Sokarın törəmə şirkətləri ancaq bu benzinin ölkəyə gətirib və satılması ilə məşğul olur və qiyməti onlar diktə eləyir. Və rəsmi açıqlamada dünya bazarında neftin qiymətinin kəskin artması ilə əlaqələndirilir qiyməti. Amma bu da o qədər də doğru yanaşma deyil. Çünki bugün neftin qiyməti 70 dollara qalxıb. Bugünkü neftin qiymətlərindən alınacaq benzinin bazara daxil olması təqribən 2 aydan sonra, 3 aydan sonra baş verəcək. Amma Sokarın açıqlamasından belə məlum olur ki, sanki dünən qiymət qalxdısa, bugün də benzinin qiyməti qalxmalıdır. Bu markalı benzinləri, yəni istənilən yanacağı ölkə istənilən şirkət gətirə bilər. Burada bir məhdudiyyət yoxdur. Hazırda mən bildiyim qədər biz Sokar gətirir. Bizdən başqa səhv etmirəmsə Aspetol da gətirir. Ola bilər ki, bəzi başqa şirkətlər də gətirirlər. Onlar bizə hər halda bu haqda hesabat vermirlər. Yəni, burada bazarda bir neçə müstəqil satıcı var, onları tənzimləyən dövlət qurumları var və bu satıcılardan biri də sadəcə olaraq Sokardır. Hamını isə bir sual maraqlandırır. Neft ölkəsi olan Azərbaycan nə üçün AI-95 və AI-98 markalı benzini özü istehsal etmir, xaricdən alır? Sokarın edərək vallan neftim azavodur. Hələ Sovet dövründə inşa edilmiş müəssisədir. Bizim zavodda hazırda amma geniş miqyaslı modernizasiya layihəsi həyata keçirilir və məqsədlərdən biri də yəni Avro 5 standartına uyğun olan yanacağı istehsal etmək və digəri isə həm də yüksək oktan ədədli yanacağın istehsalına nail olmaqdır. Belə ki, gələn il artıq modernizasiyanın hazırki mərhələsi başa çatandan sonra bir çox yeni qurğular quraşdırılandan sonra artıq biz ölkədə həm də deməli, Avro 5 standartına uyğun olan premium yanacağın istehsalına da başlayacaq. Ekspertlər hesab edir ki, böyük neft potensialı və tarixi ənənələri olan Azərbaycanda hələ də yüksək standartlara uyğun benzin istehsal olunmaması yaxşı nəticə deyil. Çünki modernizasiya işləri çoxdan həyata keçirilməli idi. Biz indi Avro 5 standartlarına yaxınlaşıb benzin istehsalına başlasaq belə, son açıqlamaya görə 22-ci ildən başlanmalıdır, belə bir plan var. O zaman dünya artıq Avro 5-dən yuxarı standartlara keçəcək. Biz yenə arxada qalacaq və ümumiyyətlə bir 10 ildən sonra ümumiyyətlə benzin istehsalı aktuallığını itirəcək.
AE95 benzininin bahalaşması təkcə bu növ benzinlə işləyən avtomobillərin sahiblərinin yanacaq xərclərinin artmasına səbəb olmayacaq. Ekspertlər qiymət artımının həm də Azərbaycanın avtomobil parkının yenilənməsi işini ləngidəcəyini bildirir. Yüksəktanlı benzinin də qiyməti qalxanda və belə oynayanda nə qalxır, gah düşür, yəni qeyri-stabildir və bir qayda olaraq qalxmağa meyillidir də. O, yeni avtomobillərdə insanları çəkindirir. Yeni avtomobillərdən insanların çəkinməsi də, məsələn, Azərbaycan üçün nə deməkdir? O deməkdir ki, biz hələ də köhnə avtomobillərimizdən bərk-bərk yapışmalıyıq və imkan daxilində gedib xaricdən oradan-buradan köhnə avtomobillər tapıb gətirməliyik ki, aşağı oktanlı benzindən işləsin. Yüksək oktanlı benzinin bahalaşması ekoloji baxım, birinci növbədə ekoloji baxımdan təhlükəlidir. Sorğular da onu göstərir ki, bundan sonra bir çox sürücülər AE95 əvəzinə AE92 benzininə eləcə də nisbətən köhnə avtomobillərə üstünlük verəcəklər. Mütəxəssislərin fikrincə belə qiymət artımı istehlak bazarına da təsir edə bilər. Xatırladaq ki, pandemiyadan əvvəl premium benzinin 1 litri üçün qiymət 1 manat 50 qəpiyə olub. Pandemiya zamanı neft ucuzlaşanda bu rəqəm 1 manat 10 və 20 qəpiyə, sonra 1 manat 25 qəpiyə düşüb.